Birinci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə verməkdə ittiham olunan erməni silahlıları Ludvik Mikrisyan və Alyosha Xasroviyanın məhkəmə prosesi bir neçə dəqiqə sonra davam etdiriləcək. Yasama rayon məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçiriləcək bugünkü məhkəmə iclasında zərər çəkmiş şəxslərin ifadə verməsi gözlənilir. İstintaqla müəyyən edilib ki, Ermənistan Respublikasının vətəndaşı 1969-cu il təvəllüdlü Ludvik Mikrisyan Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsində yaşayan, habelə Ermənistan Respublikasından gəlmiş, milləti ermənilərdən ibarət yaradılmış silahlı qrupların fəaliyyətində iştirak edib, onlarla qabaqcadan əli bir olan bir qrup şəxs halında cinayət əlaqəsinə girərək, 1991-ci ilin iyul ayında Xozalı şəhəri yaxınlığındakı Ballıca adlandırılan meşədə girov götürüb qanunsuz olaraq azadlığı məhdudlaşdırılan Azərbaycan vətəndaşına, habelə 13 sentyabr 1999-cu il tarixdə Goranboy rayonunun Tap Qaraqoyunlu kənd ərazisində girov götürülərək Ermənistan Respublikasının İrəvan şəhərinə gətirilmiş və həmin şəhərdə yerləşən hərbi hissələrin birində qanunsuz saxlanılan mülki şəxsə Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən sorğu-sual edilən zaman tərcüməçi kimi iştirak edərkən işgəncə verib. İstintaqla o da müəyyən edilib ki, Ludvik Mikrisyan tərəfindən daha 11 nəfər əsir götürülüb. Azərbaycan vətəndaşını müxtəlif vaxtlarda Xocavənd və Ağdara rayonları ərazisində Şuşa həbsxanasında və Ermənistanın İrəvan şəhərində qanunsuz saxlandığı yerlərdə döyülərək müxtəlif xarakterli işgəncələrə məruz qaldığı və Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin hərbi qulluqçusunun avtomat silahdan atəş açılaraq öldürüldüyü müəyyən edilib. Ludvik Mikrisyan 20 oktyabr 2020-ci il tarixdə Füzuli rayonunun Məlikzanlı kəndi ərazisində Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları tərəfindən saxlanılaraq ələ keçirilib. Aparılan istintaq tədbirləri nəticəsində Ludvik Mikrisyanla birlikdə azərbaycanlılara qarşı amansız rəftar edərək onlara işgəncəli verilmiş Ermənistan Respublikasının vətəndaşı 1967-ci il təvəllüdlü Alyosha Xosroviyanın da cinayət əməlləri ifşa olunub. İstintaqla Alyosha Xosroviyanın 5 nəfər azərbaycanlıya əsirlikdə olduqları müddətdə işgəncə verməsi, onlarla qəddar və qeyri-insanı rəftar etməsi müəyyən edilib. Beləliklə, Azərbaycan məhkəməsi azərbaycanlılara qarşı qeyri-insani hərəkətlərdə, insanlıq əleyhinə cinayətlərdə şübhəli bilinən 2 erməni vətəndaşının, Ermənistan vətəndaşının mühakiməsini davam etdirir və xatırladım ki, bir neçə dəqiqədən sonra məhkəmə prosesi davam etdiriləcək və bugünkü prosesdə zərər çəkmiş şəxslərin ifadə verməsi gözlənilir. Real izləyin, məhkəmənin gedişi ilə bağlı ən son məlumatları biz sizə çatdıracağıq.